Məşhur müğənni Damla 5-də 5 verilişinin qonağı olub. Bir qaz xəbər verir ki, müğənni veriliş zamanı tez-tez efirə çıxan əmkarlarına qalmaqallı atmazalar göndərib. O, uzun müddət efirlərdən kənar qalmasını da açıqlama verib. Bir ildən çoxdur ki, efirlərdən kənardayım. Çox dedilər ki, sən 2-3 ay görənməsən, yoxa çıxıb gedəcəksən. Amma istər mahnılarımız dinləmə sayıb, istər onların sevilməsi, onu sübut etdi ki, 24 saat efirdə olmaq şərt deyil. Əsas odur ki, ürəkdə olasan.